Salam əziz izləyicilərim, əziz qardaşlar, götür, götür suları, götür, götür orada. Hər vaxtın seyir olsun. Hamınızı salamlayıram. Gözəl, adı gözəl olan, amma içi yolları bərbad olan Abşerondan, suyu gəlməyən Abşerondan, başçının adı olub özünü görməyən bu sakinlərin yanına gəlmişəm. Allah ömrünüzü bil. Gel ay nene, sənə qurban ay nene. Can ay nene, gel ay nene. Gel nene, gel. Allah eyvansın. Nətəsin nene? Mən qurban olursam. Nene, medallarıma qurban. Nene, sənə görə geldim nene. Çok sağ ol. Çok sağ ol. Su var nene, su yoktu nene. Ne olur ay nene? Yoksun da kardeş. İnanırsan, yağışın suyunu içtirdim. Qurban olur. Sənə su alıp getmişəm nene. Sənə su alıp getmişəm. Bu başçını, bu prezident... Qurbanım prezidentə. Cənab prezident bilirsiniz ki İlham Əliyev anaların əlindən öpür, anaları bağrına basır. Amma bu başçını hələ görən yoxdur ay ana. Getmişdin ya bununla. Onu da görər. Onu keçmişəm, qəbilə də keçmişəm. Hər yer mənim bax bunu oxu, qurban olum. Bunu sən oxu, hamı bilər ki kim olub, nəyəm, nə deyiləm. Oxu. Sənsən nənə. Bəli, sən qurban olaram ay nənə. İraq canlan, İraq. O mənəm bala. Bax. Mənəm bala. Can ay nənə. Onu ver qoyum. Gülmə. Görürsən? Onu oxuyaydın bil. Oxuyacam ay nənə. Ürəyim nənə. Bunu bilirsən bura bax. Allah eləməsin. Əgər bunu sən oxusan. Mən oxuyacam indi onu nənə. Verməsən. Sən nədir? Nənə. Aydan. Deyirəm bax bu İradə Gülməmmədova var. Abşeron icra başçısı. Bax bu deyibmi sənin kimi 90 yaşında nənəni qavqavsın deyibmi? Yox. Heç buraları tanıyır ki, bəlkə tanımır. Valla tanımır. Mən yalandan deyə bilmənəm. Ay İradə xanım, ay İradə xanım. Bu yaşımda mən... Abşeronun icra başçısısınız. Bu cür insanları siz yalnız dildə olaraq əməldə heç nə göstərə bilmirsiniz insanlara. Bu insanlar susuz burada. Suları yoxdur. Qorxmaz Seynov, Azərsun rəhbəri. Yağışın suyunu içirik. Yağışın suyunu içirik. Bax, mən veteran həmi... Əmək veteraniyəm, həmə müharibə veteraniyəm. Mən yağışın suyunu içirəm. Yoldaş, xayiş edirəm. Mənim nəyin ki bir mən? Mənim bu qonşularım hamısı. Valla özüm də durub burada baxıram. Vedirələri, qovları, yağış yağında belə düzürəm. Deyirəm, ümumiyyətlə olsun, mən ondan bir qırıq içim. Nə olar bu halal sudan, təmiz sudan biz işlək nə olar? Valla qurban olum. Sənin suyun qəşəng su gətmişəm. Baba, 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 bunu. Hələ ki, bunu içəcəyik, nənə. Hələ ki. Sən ol, qurban. Özlə, nənə. Sən ol, qurban. İçəcəyik, bu suyu içəcəksən, inşallah, bu. Bax, deyirəm ki, qorxmaz Hüseynov. Sizin də nənəniz əgər yaşayırsa, Allah bütün nənələri sağlasın. Sizin nənəniz yaşayırsa, qorxmaz Hüseynov. İradə Gülməmmədova. Sizin də nənənizin evində su gəlmirsə, mən bu adımı dəyişərəm. Amma olar, su ver, nə olar? Hə, vallahi. Yaxın çək. Bir də su içdirəm, heç nə yox. Ay can. Su. Su içdirəm. Su. Su içdirəm. Hə. Bir də, bax, o sudan beləcə ışıcıq qoysunlar. Nə işlədirəm, onu da yazsın. Valla onu da verirəm. Pulunu da verirsən. Pulunu da verirəm. Deyir ki, 90 yaşım var, pensiya alıram. Hə. Allah haqqı, suyun da pulunu verirəm. Su bir dənə gəlsin. Su yoxdur, hə nənə, su yoxdur. Yoxdur, valla. Yoxdur. Alçıro rayonu Mehtabatdır bura, Mehtabat. İndi gələcəklər ki, nənə orada niyə ev dikib? Gəl öz evini ver. Çox dərişdir. İndi gələcəklər, bir şey dedim, işin gördü orada ev dikib. Betonu üstünə qoyanda, kərpici üstünə qoyanda necə olur? İcazə verirdiniz. Bəs yaxşı, indi su istəyirdiniz ki, orada niyə ev dikib? Gəlin, baxın da İradə xanım, burada hamı ev dikir. Hamında icazəsi var. Baxın, qabaqda tikə-tikə gedirlər, maşallah, ona bax. Zaborlara bax, hamısı deyir, üstə bax, ustalar işləyir, ona baxın. Hamısı işləyir. Amma bunları olar, ha İradə xanım, bunları olar. Amma bu yazıqlar isə su istəyirlər. Sənə meyvə də almışam, nənə. Tut. Buraya bax hələ. Ay can. Qurban olum. Ay can. Onu oxu. Can. Qoy. Oxu cana. Bir İradə xanım da bir eşitsin, onu oxu. İradə xanım, bəlkə deyiləm, kirilcəni, bəlkə nəsə, yoxsa oxu. İradə xanım, oxumayın bunu. Oxu, qurban olum. Siz Faşın Almaniyası üzərində qələbənin 56-cı il dönümü günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Sizə can sağlığı uzun ömür arzulayırıq. Sizin şərəfli ömür yolunuz, müharibədə göstərdiyiniz qəhrəmanlıq və şücaət gənc nəslinin hərbi vətənbərlik tərbiyəsində Azərbaycan müstəqilliyini qorunub saxlaması və inkişaf etdirilməsində hamımız üçün örnək. Kim verir bunu sənə? Allah.
Kapitan. Özüm de Kaşkın'ım da. Kaşkın zaman. Hansı rayondan? Mezburi. Kaşkın yoktu ta. Kaşkın tarzı. Köşkün. Ermenistan'dan. Ermenistan'ı. Ermenistan'ı harabe kalsın. O faşistler. Gelmez Azerbaycanlısın. Bəli, bəli. Faşistler ölsün görüm. Nene. Eğren belki İrade Hanım seni gelse. İnşallah kurban keseri ama hara gelir. Eğren. Geçmiştir seni kabul edemedin. Veremeyim. Bir kere kendini kabul edemedin. Ben dedim ki onun mavinleriydi neydiyse onlar benden gizlettiler. İrade Hanım'ı gizlettiler. Veli veli. Ama o oradaydı. Ben örgendim ki oradadır. Gizlettiler. Ben sözümü diyebilmedim. Oradan kayıttım geldim. Geçmiştir ki ne diyorsan? Geçmiştir ki İrade Hanım'a ne diyorsan? Diyem ki, diyem benim böyle nefer diyeyim ki. Azizim. Biz axı sudan çare, yağışın suyunu kim içer? Valla yağışın suyunu. Heç, yağışın suyunu ancaq kim içməlidir? Nənə, belə suyu gəlməyənlər, yağışın suyunu kasıblar, yağışın suyunu biz içməliyik. Onlar isə ancaq, onların evlərində nənə, yatır, üstlərində bundan yollar, and ol Allaha bəlkə də. Bilirəm, bilirəm. Allah, biz bunu bilirəm, alırız ki, sən çılamışım, su kesən. Onlar evdə bizim bundan üz istəyirəm, bundan onlar orada əllərini yollar, usul əllərini yollar bunlar. Yaxın gətir. Sən bilirsiniz ki, cənab prezident veteranlara böyük hürməti var. Bəli, Mehriban xanım, analar olan qayğısını görmüşsün, nənələrə, böyüklər olan qayğı. Amma bu icra başçısında bunu biz görməmişik. Bir dəfə mənim həyatımı. Ona bircə dəfə ərzad oldu. Qəbul oldu. Ərzad oldu. Bəli, bəli. Həmin saat mənə oradan zad elədi ki, buna nə istəyir onu verir. Onda zəkin fərəcə olmuyor. Onda zəkin fərəcə olmuyor. Nə istəyir dedi onu verir. Çünki o Mehriban xanımdır. Ay ana. Dedilər. Sən ay ana Mehriban xanımdır o. Anamızdır. O İrade xanımın. Mehriban xanımın əməllərini. Kim o əməlləri havası eləyəcəyi günə. Yəni inan Allaha. Gəli. Cənnət anaların ayağındadır deyirik. Ay İrade xanım. Bəs siz bu cənnəti kimin ayaqlarında axtarırsınız? Biz bu insan ayaqlarında cənnət axtarırıq. İrade xanım su istəyir. And ol Allaha qorxmazsın, su istəyir. Heç nə istəmir. Başqa nəsə istəyirsən? Yox, su. Su istəyir. Ona Mehriban xanımdan mən torpaq istədim. Mehriban xanımdan? Bəli, bəli. Allah onu var eləsin. Amin. Onun nəslinin bütün var eləsin. Amin. Onun nəslinin də var eləsin. Amin. Cənab Heydər Əliyevin cənab dayancısı. İlham Əliyevi Allah var eləsin. Amin. Allah onu sağ eləsin. Amin. Allah onu bizim üstümüzdən əsir eləsin. Amin. Faşistləri o uzaqlaşdırdı. Qara uzaq aldı, dəmir yumruğuna aldı. Sağ. Halal olsun ona. Amin. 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 Çox hamısın. Nənə. Ay nənə, inanıram ki İrade xanım bəlkə sabah, inanırsan ki, mən inanmıram, bəlkə sabah İrade xanım başçı gəldi sabah bura. İnanırsan nənə? İnanmıyorum. İnanırsın. İnanmıyorum. 105 kədər inanmıyorum. Hacı. Size yol pisiydin, o maşın gəlmirdi bunun üstüne. Gəlmirdi. Skor gəlmir. Skor gələni gəlmir. Mən o gün azarlamıştım. Ne kadar söz kaldım. Zat kaldım, mən ölü halına düştüm. Yollar berbat. Bütün zəng elədilər. Cəmaat gəldi. Bütün arvad, kişi hamısı yığıldı. Mənə əlimi sıxmaq istəyirəm. O 90. Bu müharibə görmüş nənə əlimi sıxdı. O əlimi sıxmaq istəyirəm Əli bəy. Yıxılacaq. Nə? Qolumu. Qolum. Nənə, o tatlar var, hərdən gəlib belə öpürlər. Yalanlı. Onlara inanma nənə. O icra başı gəlib məni tutsa öpsə. İnanma gələ nənə. İnan bu kasıb xalqa. İnan cənab prezidentə. İnan Mehriban xanıma. İnan Allaha səsi olmuşsa işdə. Amma mən ürəkdən öpürəm. Çox sağ ol. Allah var eləsin səni. Allah səni qorusun. Amin. Qorusun ey ilahı. Amin. Səndən ucada heç kim yoxdur. Qoru yenə. Amin. Bunları qoru. Amin. Qoru. Əlimdən gələyi verirəm nənə. Sən meyvə də alıb gətirmişəm nənə. Bunu gətirməmsin verim sənə qurbansın. Tut nənəni. Və mən sənə dedim ki, sən dedin nə alıb gətirdin? Dedim bircə. Dedim bircə. Sağ ol, sağ ol. Sağ ol. Nənə inanıram ki, İrade Gülməmmədova ən tez bir zamanda Qorxmaz Hüseynov, Azərsun rəhbəri. Adı da ki, bilirsiniz də maşallah. Da Qorxmaz müəllim tap bütün 20 ildir, 15 ildir. Neçə ay keçmişik. Ata bəy, burada heç kimdə su yoxdur. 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 Heç kimdə su yoxdur.
İnşallah ki qorxmaz Hüseyin ov. Mən sizdən xahiş edirəm. Ay qorxmaz müəllim. O evinizin o Nərmanovda keviniz var, maşallah dəbdəbəli eviniz. Ora o gələn sudan nə olar ki? Bir təhər də nə olar ki? Xahiş edirəm sizə. Nə olar qurban olun bu arabada? Allah haqqı su yox dedi. Su istəyir. Heç deyirəm pensiya kartıyla da suyun pulunu ödəyəcəm. Nə olar 90 yaşı var belə insanları görməyəcək itaə. Nə var elə bunlardır? Gəlin bunları da qoruyaq. 1-2 il Allahın verdiyi ömür qədər. Nə olar ha qorxmaz müəllim? Nə olar ha İradə xanım? Bu insanı niyə qəbul eləməmsiniz siz? Sizi tarix bağışlamayacaq and olan Allaha. Buyur. Allah kürəyində. Qurban olun. Allah kürəyində. Bizi yaradanı. Oradan da geldi ki, torpağı bana dediler, torpağı istiyorsan, ev istiyorsan kuruluyor. Yoksa maşın istiyorsan. Heydər Əliyev fondundan? Bəli, bəli. Dedim, heç nə mal lazım, dedi torpaq. Çünkü o Heydər Əliyev fondudur. Ama buyur, Abşar Orlancına hakimiyyət edin. Bak, benim torpağımı. Bəli. Bak, bu evi de pensiyaya yatırmışam. Allah, ne yatırmışam? Ben pensiyamla. Pensiya aldıkça... Bir itibarını, bir zadını burada çoğalıyor. Demek sen pensiyana tikmişsin. Korkmaz müəllim de yağın o evlerini. İradə xanım da öz evlerini yağın ki indiki maaşıyla tikib. Bəlkə də öz. Ama maaşıyla ya. Maaşıyla. O da inanmıram. Ama bilmirəm. O maaş ne maaşlısa 90 ilin nənəsi deyir ki... Nənəsi. Evi güclə pensiyana tikmişsin. Ama 90 ilin nənəsi. Ama sizin o villalar neylə çəkilib, neylə... Allah hamd olsun. Dilim əsli. Dilim, dilim, dilim. Yağış yağanda tanır içine. Ne olur bir köməkli yer yediye. 10 tane şifir verim. Ve evi dammasın ne olur. Ev evet dammasın. Bəli, bəli. Kim şifir istiyorsan? Şifir istiyorum. Nene şifir istiyor? Şifir istiyorum. Geleceği Afşar Orhancı'nın icra hikmeti için şifir bırakacaksan inşallah. Keşke keşke. Gettim sana bu. Can. Sağ olun, salamat qalın. Abşeron rayonunda, Mehtabaddayıq. Küçə nədir? Küçənin adı da yoxdur. Elə nələ, bu küçəyə inşallah sənin adını verərlər. Bəli, bəli. Allah haqqı, niyə verməsinlər? Versinlər. Versinlər, mən yazıyam. Sağ olun, salamat qalın. Çox sağ ol. Bütün izləyicilərimiz bu nənəni tanıdı. Gəldiyiz yolları belə düzən olsun. Sağ ol, nənə, sağ ol. O ilahi üstünüzdə... Var olsun. Allah cənab prezidentimizi var eləsin. Nənə. Allah cənab prezidentimizi belə var eləsin. Amin. Qarabağın aldı belə dinlərimizə. Qarabağın adamları bu saat mən xəbərlərə belə xəbərlərə baxmamış mən gözüm yumaram. Şəhidlərimizə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. O yaralılarımızı Allah belə tezliklə şafa versin. Amin. Onlar da ayağa qalsın. Amin. Amin inşallah. İnşallah. Sağ olun. Salamat qalın, bura. Anca su içirsiniz, anca su. Su. Benim uşağım müharibə döyüşündədir, qronakda heç xəbərim də yoxdur. Mənim evim uçur əlimdir, mən bir uşağın əlinə baxıram, bir qrondüzcü tapırıq işməyə. Yaxşı. 20 yanvara da ərzə vermiş, nəxanıya da getmiş, hər yerə levi sular çəkir. Su, nənə gedir, nənə. Meyvələri yeyirsən. Bak sənə meyvə, limon da almışam. Yox, hamısını əziyyət çəkməmişəm. Öpürəm, sağ olun, salamat qalın. Sağ olun. Allah nənə, sənin ömrü uzun eləsin, inşallah su olacaqsan. Çox sağ olun. Öpürəm sizləri. Sağ olun, ay nənə, sağ olun. Var olun. Sağ olun nənə, öpürəm. Allah canınızı sağ eləsin. Sağ olun, can.